son vaxtlar hakimiyyət rəsmiləri tez-tez bəyanat verirlər ki, ölkədə bir yumuşalma prosesi olacaq, cəmiyyətdə, siyasi məsələdə, iqtisadiyyatda, bütün sahələrdə yumuşalmaya gediləcək. Sizcə bu yumuşalma cəmiyyət üzərində hiss edəcəkmi? Yumuşalma yox, əslində dərin islahatlar vəd olunur cəmiyyətə. Əgər baş verəcəksə, əlbəttə hiss olunacaq. Əsas silahatların, ümumiyyətlə, dəyişiklərin iki mühüm istiqaməti var. Bir iqtisadi blokdur, bir də sosial, mənəvi, ictimai blokdur. İqtisadi istiqamətdə müəyyən, deyə bilərik ki, artıq proseslər var, biz onları müşahidə edirik. Təəssüf ki, ictimai blokda hələ ki, elə bir ciddi proses yoxdur. Bütövlükdə budur. Amma hiss eləyəcəkmi əhali, insanlar, əgər olacaqsa hiss eləyəcək. Olmayacaqsa onu da hiss eləyəcək yəqin ki. Kanalın intellekt rejiyasının bərabəri əziz olacağını bilən məhkəmə prosesi oldu və şərt yazadığa buraxılması bağlı. Və hakim onu heç bir ideyanı təmin eləmədi. Bu göstərəcək ki, o yumuşalmadan söhbət edə bilməz və hələk. Yəni, bu baxımda sizin Siz məni necə deyirlər, elə iş üstündə tutmuşsunuz, mən ondan bağlı material yazıram və dünən şəbəkələrdə də öz mövqeyimi bundan bildirdim. Mən ümumiyyətlə Əziz Orucova qarşı irəli sürülən iddiaların, irəli sürülən ittihamları bəzi qismi haqqında fikir söyləyə bilmərəm, çünki orada araşdırma lazımdır, amma bütövlükdə götürəndə onları əsasız hesab edirəm. Səlahiyyət, deməli, vəzifə səlahiyyətlərindən sui-istifadə əvvəla o vəzifəli şəxs qisminə aid edilə bilməz bizim, necə deyərlər, qanunvericiliyə görə. Və ikincisi, polisə müqavimət məsələsində qaranlıq məqamlar çox idi və mənim yadımdadır ki, məhkəmə prosesində də heç vəsadətlər böyük əksəriyyəti yerinə, deməli, nəzərə alınmadı. Sonra onun 6 illik çox ağır həbs cəzası 3 illik şərti cəza ilə əvəz olundu və indi yarısı keçəndə qanuna verdiyi imkandan istifadə edib əziz müraciət eləmişdi. Və o müraciətə rədd cavab vermək üçün mən həqiqçilərlə da söhbət eləmişəm bu mövzuda. Belə bir əsas gözlənilmirdi. Açığı deyim ki, bəzi media sahəsindəki bəzi hadisələr, bir neçə jurnalistin tutaq ki, ötən ildən azadlığa buraxılması, kütləvi informasiya vasitələrinin bəzilərinin bərpası və s. bir ümid yaradırdı və fikir yaradırdı ki, bu məsələ asant məsələsi, həll olunması bir məsələ həll olunacaq. Amma yenə də məhkəmə heç bir, deməli, gətirilən dəlilləri nəzərə almadı və cəzanı qüvvəsində saxladı. Mən əvvəla bunu bir neçə deməli, məqamdan çox yanlış və zərərli qərar hesab edirəm. Birincisi, demək ki, 10 minlərlə izləyicisi olan bir kanalın rəhbəri hələ tərbiyə olunmayıb. Bunun vətəndaş hüquqlarını bərpa eləmək tam həcmdə hələ tezdir. Bu, özü biraz utanc gətirən bir məsələdir. İkincisi, biz qanunun tələblərindən əlavə bir ədalət məsələlərində fikirləşməliyik və bir Azərbaycanın gələcəyinə, mediyamızın özünə bu cür qərarların təsiri məsələsini fikirləşməliyik. Bax, bu cür mərdi qova-qova namər deyiləndən sonra suallar yaranır ki, bəs bu qədər bizdə hətta müxalifətdən də radikal jurnalistlər haradan ortaya çıxır? Bax, belə ortaya çıxır. Kübə qarşı ədalətsizlik olanda, jurnalistə qarşı ədalətsizlik olanda, bir dəfə olanda, iki dəfə olanda, üç dəfə olanda bu münaqişə artıq sistemlə, rejimlə münaqişəyə çevrilir. Bu xırda məsələ deyil. Və bu bir nəfərin, biz indi bir nəfərin taliyində bunu söhbət edirik. Amma onlarla bu cür hadisələr olub. Bunu əvvəl-axır saxlamaq lazımdır, bunu dayandırmaq lazımdır. Əgər biz yeni münasibətlərdən, islahatları qoyuram bir kənara, dəyişikliklərdən söhbət ediriksə, bu dəyişikliklər insan talihlərindən yan keçə bilməz.
Bu dəyişikliklər mediadan, ictimai həyat sahələrindən yan keçə bilməz, söhbət təkcə ondan getmir ki, dünən pul neftdən gəlirdi, bu gün deməli qeyri-neft sektorundan gəlməlidir. Və ikinci bir məqam da var ki, elə səhv eləmirəmsə bir neçə gün bundan əvvəl beynəlxalq təşkilatlardan birinin Azərbaycanda internet azadlığından bağlı hesabat yayılmışdı. Və növbəti dəfə biz orada heç də şərəf gətirməyən yerlərdən birini tutmuşduq söz azadlığından, media azadlığından bağlı məsələlərdə. Hər dəfə də biz deməli belə hesabatlar olanda burada Azərbaycan rəsmiləri başlayırlar düşmən əli axtarmağa, erməni əli axtarmağa və s. Buyurun, bax, belə öz məhkəmələrimizin əlidir bunların əksəriyyətinə təsir eləyən. Əlbəttə, bir maraqlı bir məsələ var. Eyni hakim tələbindən bu adam 30 sürü təhərf olunmuşdur, sonra cinayət işi başlanmışdır. Əziz Oruc təhərf olunmuşdur. Hə, həmən yanda yenə həmən hakim bir təhərf Mən sizə bir söz deyim. Söhbət təkcə ondan jurnalistlərə qarşı proseslər, özü də həbs cəzası olan proseslər, orada Şəlalə Həsənovanın, yoxsa başqa bir hakimin oturmasından demək olar ki, asılı deyil. Çünki bunlar siyasi mahiyyət daşıyan və ölkə daxili vəziyyətdə, ölkə daxili münasibətlərdən tutmuş beynəlxalq münasibətlərə qədər təsir edən məsələlərdir. Ona görə də bu qərarın sadəcə hakimin yaxud məhkəmənin öz baxışınla qəbul olunduğuna mən inanmıram və bunu sadə löhlük hesab edirəm. Odur ki, bu bir bəlkə bir təsadüfdür, bəlkə sadəcə hər hakim hər şeyi boynuna götürmür, o nəzərə alınır və s. Amma mən əsasən əminəm ki, bu qərar məhkəmə zalında qəbul olunmayıb. Əslən, belə fikirlər var ki, bu ölkədə siyasi vəziyyət gərginləşdirən başqa bir qüvvələr var ki, hakimiyyət daxilində başqa bir qüvvələr var. Bu baxımdan qoyub siyasi proseslərdə həm müxalifət iqtidarı məsələlərində, həm də media məsələlərində bu həmən gərginliyi yaradan, adekvat olmayan bir münasibət göstərmək, Həmən köhnə qüvvələrini işçi sayıda bilərmi? Yəni, o da ola bilər. Bilirsiniz, mənim ümumiyyətlə heç bir şübhəm yoxdur ki, əlbəttə, dəyişikliklər prosesi olanda, özü də ki, onilliklərlə durğulluq bir vəziyyətində olan sistemdə dəyişikliklər prosesi olanda, əlbəttə ona qarşı çıxanlar olacaq. Elə insanlar yerlərindən tərpədilir ki, onlar çox dərin köklər salıblar. Çox dərin iqtisadi maraqları var. Kapitalın da bir pis xasiyyəti var. Kapital böyüyəndə artıq iqtisadi təsirdən kifayətlənmir, siyasi təsir də istəyir. Ona görə mənim heç bir şübhəm yoxdur ki, əlbəttə belə bir müqavimət var, amma istənilən halda. Bu cür qərarlar, məsələn, tutaq ki, beynəlxalq təşkilatlar buna münasibət göstərəndə deməyəcəklər ki, biz başa düşürük ki, orada sizdə daxildə vəziyyət çətindir və hesab edirik ki, bu hansısa qüvvələrin təsiri nəticəsidir. Yox, bu Azərbaycan məhkəməsinin, dövlətin adından qərar çıxardan Azərbaycan məhkəməsinin qərarıdır. Əgər belə qüvvələr və belə insanlar varsa, onlardan çağırıb cavab tələb eləmək lazımdır. Mən başa düşürəm ki, bəzi məsələlər var ki, onu bugün həll eləmək mümkün deyil. Amma bu, bugün həll olunması məsələdir. Əziz Orucovun üzərindən qalmış 3 illik cəzadan 1,9-u deyəsən keçib də, cəzanın bir neçə aylıq cəzanı onun üzərində saxlamaq, bu, nə hakimiyyət daxili münasibətlərə bunun mübarizəyə bunun aidiyyəti var. Nə islahatçılarla deməli, konservatorlar arasında mübarizə, nə də ki, ümumiyyətlə müxalifətlə hakimiyyət arasında. Bu bir hüquq məsələsidir, bu bir ədalət məsələsidir və bu bir rasionallıq məsələsidir. Ona görə də yəqin ki, mən əminəm ki, elə bir müqavimət var və müəyyən obstruksiyalar var, müəyyən o cür təsirlər var.
Amma bu halda əlbəttə onlara adekvat da cavab olmalıdır və bu hadisəni onun nəticəsi kimi qəbul eləmək mənə biraz inandırıcı görsənmir. Son vaxt böyük ümidlər yaradı, media sahəsində də dəyişikliklər olacaq, böyük ümid gözləntilər var. Sizcə media sahəsində nələr dəyişməlidir və Azərbaycan mediası və müstəqil mediası hansı azadlıqları əldə edə bilər? Azərbaycan mediasında bu gün o qədər dəyişdirilməli olan elementlər var ki, onları ardıcıl sadalamaq çox çətindir. Bizim daxili mediada medianın azadlığı yoxdur, müstəqilliyi yoxdur, ilk növbədə medianın müstəqilliyi yoxdur, medianın iqtisadi bazası yoxdur, ümumiyyətlə, media bazarı yoxdur demək olar ki, elementar son ilin reklam və satış göstəricilərinə. Baxanda adam dəhşətə gəlir. Jurnalistikanın keyfiyyəti, jurnalist təhsili məsələləri var, beynəlxalq imic məsələsi var, Azərbaycan mediasının xaricə çıxışı məsələsi var, informasiya qarşı durmasında Azərbaycanın deməli, mövqeyi və yeri məsələsi var, informasiya təhlükəsizlikləri var, qanunvericilik məsələləri var və s. Çox da elementlər. Amma bunların bir ardıcıllığı, aradan götürülmə əlbəttə ardıcıllığı var. Elə məsələlər var ki, onu çox qısa bir müddətdə biz həll edə bilərik. Məsələn, nə qədər təəccüblü görsənsə də, Azərbaycan jurnalistikasının beynəlxalq aləmdəki üstündəki o biabırçı ləkələri yumaq kifayət qədər asandır. Bunun üçün iki mühüm addım lazımdır. Həbsxanaların qapılarını açmaq, jurnalistləri həbsdən buraxmaq. Neçə jurnalist bu proses ərzində, son illər ərzində həbsxanadan çıxdı, dünya dağılmadı ki. Azərbaycanda hər hansı bir çevriliş baş vermədi ki. Və yaxud Azərbaycan mediasında hər hansı böyük bir hadisə baş vermədi ki. Və ikincisi, qanunvericiliyimizi bizim təmizləmək lazımdır. Qanunvericilikdə illərlə, əsasən son illərdə o qədər lazımsız və işləməyəndə əksər hallarda, amma məhdudlaşdırıcı maddələrlə doldurulub ki, onların analizi Azərbaycana çoxlu mənfi belə deyək, hallar gətirir və bu hesabatlarda özünü göstərir. Əlbəttə, bunun ardınca və yaxud buna paralel olaraq Azərbaycan mediasının iqtisadi bazasının gücləndirilməsi, Azərbaycan mediası bazara qayıtmalıdır. Bu, yenidən öz bazar elementi deməli, olmaq hüququnu və imkanını qazanmalıdır. Əks təqdirdə o əsasən ideoloji rupordan ibarət olacaq və s. Arxasınca isə bir sıra məsələlər var ki, onlar daha çox professional deməli, mahiyyət kəsb edir. Amma mənim indi sadaladıqlarımın böyük əksəriyyəti hakimiyyətdən asılıdır. Yəni, qanunvericiliyi dəyişməkdir, həbsxanalardan azad olunmasıdır, reklam bazarından ideoloji təzyiqi götürməkdir, sosial reklamın ədalətli bölüşdürülməsi məsələləridir, media idarəçiliyi sahəsində mövcud təşkilatları QDF-dir və s. bunların siyasətini dəyişdirməkdir. Amma böyük bir qism də var ki, bunlar medianın, jurnalistikanın özündən asılıdır. Və mən orada açığı deyim, bugün daha ciddi, daha böyük problemlər görürəm. Siz bilirsiniz ki, bugün əgər biz, indi bir ayaq biz danışdıq ki, hökumətdə bunun əleyhinə gedənlər varmı bu dəyişikliklərin və s. Siz bilirsiniz ki, əslində bugün mediada biz dəyişikliklərə, bir dəyişikliklər başlasa, onun əleyhinə gedənlər o dəyişikliklər istəyənlərdən çox olacaq. Çoxunun yeri istidir. Hazır pulu alır. Biraz çox yalmanır, tutaq ki, evini ala bilər və s. də üstünlükləri alır, amma bazar münasibətləri, rəqabət biraz kəskin şeydir. Orada nə təhər olacaq, hələ çoxu bilmir. Minimum 80% öyrəşib buna ki, oturub, nə gəldi, nə təhər, nə deyirlər, onu yazır və pulunu alır. Bu, hələ bunun bacarıqları var. Bu, bazar münasibətlərində işləməyi, müstəqil yaşamağı, bacaracaqlar, bacarmayacaqlar. Ona görə, bax, orada mən daha çox həlli daha çətin olan məsələlər görürəm. Saatlar
bir sıra saatlə bağlanıb. Düzdür, Ali Məhkəmə Meydan TV ilə bağlı qərar verib, ancaq yenə də Meydan TV blokı götürülmüyüb. Bu, Azadlıq Radiosudur, Azadlıq Qəzətinin saytıdır. Bu baxımdan bu, məhəl kanalın öz saytıda bloklanıb, nədən satdırım. Bu baxımdan, yəni bu media istihatları çərçivəsində bu bloklanma götürülmələrmi yoxsa? Bax, bu mənim dediyim həmin o qanunvericilik məsələlərinə daha çox aid olan şeydir. Düzdür, orada qanunun pozunda halları da çoxdur. Amma məsələ ondadır ki, qanun özü bu bloklamaya imkan yaradır və çox zaman, bilirsiniz, bir məhdudiyyət varsa və orada qeyri-dəqiqlər varsa, ondan sui-istifadə etmək istəyənlər həmişə tapılacaq. Və məhz bu, Azərbaycanda, bax, siz dediyiniz, qeyd elədiyiniz o element Azərbaycanda internet azadlığının məhdudlaşdırılmasının göstəricilərindən, ən mühim göstəricilərindən biri kimi hər yerdə qəbul olunur. Əlbəttə, birinci addım atıldı o blokların götürülməsi üçün. Daha doğrusu, ikinci addım, bir ara bir müddət bundan əvvəl bir çox saytların üzərindən o götürüldü, bir qismi saxlanıldı. İndi ikinci addım atıldı ki, deməli, ilkin məhkəmə qərarları ləğv olundu, amma bu qərarları təzədən yenidən baxmaq lazımdır. Proses yenidən elə bil ki, dayandı. Bax, bilmək olmur. Ya bu addımı atandan sonra təzədən düşüncəyə daldılar hakimiyyətdə və yaxud doğrudan hansısa bir proseslərin qarşısını kəsən qüvvələr var və s. Amma bütövlükdə nəticə olaraq hələlik biz istədiyimiz o nəticəni əldə eləməmişim. Arman, belə deyək ki, müşahidələr göstərir ki, hakimiyyət özü, özünün belə yanlış informasiya siyasətini, özü də öz zərərini çəkir, bütün sosial şəbəkələrdə müxalifət daha çox öndədir, müxalif fikir daha çox yayılır və Azərbaycan mediası, rəsmi media qurumları olsun, hakimiyyət və maliyyəsi media qurumları olsun və ictimai və heç bir təsir edə bilmirlər. Bu baxımdan hakimiyyətdə belə, hakimiyyətin mediada müəyyən islahat dəyişdirilməsi, yəni ictimai etimadı qazanmaq üçün media qurumları yaratmalı, başa düşülənir. Ancaq burada əsas bir sualımdır ki, yəni müstəqil media, yəni hakimiyyətinin yox və əsas odur ki, müstəqil medianın istədiyi nəticələr əldə olunması üçün hansısa addımlar yəni gözlənilmir, yəni bu jurnalistlər tərəfindən. Biraz mürəkkəb sualdır siz dediyiniz, çünki mən sizə deyim, istənilən siyasi qüvvə İstənilən siyasi qüvvə. Medianı hər halda öz ölçüsünə, biçiminə uyğun görmək istəyir. Və bir çox hallarda medianın maraqları onların maraqlarıyla toqquşur. Bu bir tərəfdən problem yaradan məsələdir. Amma o bir tərəfdən bu reallıqdır. Biz həmişə bu reallığın içərisində yaşamalıyıq. Demək ki, tutaq ki, məyər biz az mı şahidi oluruq ki, Amerikada medianın məhdudlaşdırılması üçün müəyyən addımlar atılır. Özdə söhbət təkcə siyasi mediadan getmir. Söhbət deməli digər sahələrdə işləyən mediadan gedir. Eyni ilə buradadır. Yəni bu problemin 100% həlli heç zaman olmayıb və olmayacaq. Həmişə o münasibətlərdə müəyyən gərginlik, müəyyən problemlər qalacaq. Bizim dediyimiz nədir? Bizim dediyimiz odur ki, bütün cəmiyyətlər bugün Azərbaycanın yaşadığı problemləri az və çox dərəcədə yaşayırlar. Bizim problemlərimiz Amerikanın, Fransanın, Rusiyanın, Türkiyənin problemlərindən az və ya çox dərəcədə eynidir. Hər yerdə eyni qorxular var, hər yerdə eyni çətinliklər var. Fərqləndirən bizi bunlardan bilirsiniz mi nədir? Başlıca, problemlərin həlli üsulu. Biz problemlərimizlə fərqlənmirik. Problemlərin həlli üsulundan fərqlənirik. Biz problemi məhkəmə ilə həll edirik. Üzr istəyirəm, həbsxana ilə həll edirik. Biz problemi lomla həll edirik. Küçədə təpiklə həll edirik. Bloklamaqla həll edirik. Şinlikləndirib ev verməklə həll edirik. Bunlar yaramır. Biz o üsulları dəyişsək, əmin ola bilərik ki, bütün problemləri bu və ya digər dərəcədə həll eləyəcəyik. Və bir də ki, bundan kənar siyasi idarəçilik məsələləri var. Media idarəçiliyi, media siyasəti Azərbaycanın bugün elə qurulub ki, 20 ildir o gətirib bu vəziyyətə çıxardıb. Və elə bir vəziyyət yaranıb ki, siz özünüz sualınızda da təkrar elədiyiniz kimi, bugün hökumətin özünə lazım olan media da yoxdur.
Buyurun, elə prezidentin çıxışında dediyi ifadə onun dərininə gedəndə təsəvvür eləmək olar ki, nədən söhbət gedir. Əgər dövlətin rəhbəri deyir ki, öz ətrafındakılara deyir ki, siz mediyadan bölüşdürüb aranızda bir-birinizə qarşı mübarizədə istifadə edirsiniz və yaxud kompromat müharibəsində istifadə edirsiniz. Təsəvvür edin, vəziyyət hansı dərəcə gəlibdir? Yəni, biz hansı mediyadan söhbət eləyirik? Ona görə də mənə elə gəlir ki, bu anlam, əgər bu artıq dilə gətirilirsə bu səviyyədə, bu anlam artıq hakimiyyətdə var ki, elə bir vəziyyət vəziyyətə salınıb ki, media o nəinki cəmiyyətin, heç hakimiyyətinin özünün məhdud maraqlarını təmin eləyə bilmir. Odur ki, mən güman eləyirəm ki, ümid eləyirəm ki, biz Azərbaycanda hansısa mərhələdə bu istiqamətdə hiss olunan belə, yüngül hiss olunan hələ ki, dəyişikliklər sürət yığacaq. İndi ona baxarıq. Mənə elə gəlir ki, hələlik bunun qarşısını saxlayan bir neçə element var. Birincisi, bayaq dediyimiz kimi iqtisadi dəyişikliklər hiss olunursa artıq, siyasi və ictimai münasibətlərdə dəyişikliklərdən hələ hakimiyyət çəkinir. Ola bilsin, öz üçün müəyyən təhlükə hiss eləyir. Qismən yəqin ona görə ki, bu tamamilə yenidən qurulmalıdır. Bu dəyişməlidir. İqtisadiyyatı, inandırım sizi, yenidən qurmaq qat-qat asandır, nəinki insan münasibətləri, nəinki cəmiyyətin təbəqələri arasındakı münasibətləri. Hələ cavab vermək lazımdır. Yaxşı, media idarəçiliyi, indiki bu sistem tamamilə ləğv olundu, çünki o heç nəyə yaramır və özünü göstərdi. Kim müdafiə eləyirsə, eləsin. Ancaq əgər biz deyiriksə, biz bu informasiya blokadasındayıq, bizim sözümüz keçmir, ay orada bizi üstələdilər, ay burada üstələdilər. Niyə üstələyirlər? Əgər bizim resurslarımız da, nə insan resurslarımız onlardan azdır, nə maddi resurslarımız onlardan azdır. Şükür, çox belə qabağa getmiş millət olmasaq da, hər halda ağılsızlıqlar toplumu deyil. Niyə bəs? Nə baş verir? Deməli, sistem düzdür. İdarəçilik düz deyil. Hər şey var bu stolun üstündə. Biz bundan bir maşın yığırıq, maşın getmiş. Deməli, düzgün yığmırıq nələrisi. Ona görə də mən düşünürəm ki, hə, ola bilsin ki, bax, o sual deməsə oradadır ki, yaxşı, bunu biz bir də söktük, nə tər yığacaq. Hələ ona bəlkə də cavab yoxdur. Biraz bəlkə də o qapalı mühiti açılsa, yeni düşüncəli insanlar ora gəlib olunsa, o sualın cavabı tapılar. Belə deyək, sizin son dövrlər açıqlamalarınızı müsahibələrinizdə oxuyuram. Sizdə bir hakimiyyətli islahatlara gedəcəyi, kəskin dəyişikliklər edəcəyi, çox nikbinsiz bu sahədə. Siz bu nikbinin səbəbi nədir mənə? Mən nikbinəm, amma hakimiyyət islahatlara gedəcək və mütləq böyük dəyişikliklər olacaq ifadəsini işlətmişim. Mənim o nikbinliyim çoxlarında o təsəvvür yaranıb. Elə dünən axşam bizim xaricdəki hüquqşünaslarla bu barədə bizim yazışmamız, söhbətimiz var idi. Mən islahatlar ifadəsinə çoxundan ehtiyatla yanaşıram. Və mənim mövqeyimin fərqi ondadır ki, mən nə gördüyüm dəyişiklikləri inkar eləmirəm. Nə də ki, xırda dəyişikliklərə islahat demirəm. İslahat çox mühüm şeydir və onun mühüm bir prosesdir və onun mühüm göstəriciləri var. Həmin göstəricilərin ayrı-ayrı elementləri üzrədir. Amma bütöv ol, sistem olaraq mən hələ ölkədə islahatın getdiyini söyləyə bilmərəm. Bununla belə o dəyişikliklər hiss olunur. Hansı istiqamətə gedəcək və nə dərəcədə dərin olacaq bir çox faktorlardan asılıdır. O faktorların ən mühümü mənim fikrimcə indi. Ən mühümü bizim üçün medianın və cəmiyyətin özünün roludur. Son nəticədə, mənim sözümü, bax bu sözümü yadınızda saxlayın, son nəticədə islahatların gedib-getməyəcəyini və yaxud hansı istiqamətdə gedəcəyini ictimaiyyət həll eləyəcək, ictimai fəallıq həll eləyəcək. İctimai fəallıq yoxdursa,
bu sonda bütün islahatlar axırda gedib başqa istiqamətə dirənəcək. Çünki əgər bir cəmiyyət öz boynuna yük salıb hara desən döndərməyə imkan verirsə, əgər ictimai nəzarət yoxdursa, ictimai qatqı yoxdursa, ictimai iştirak yoxdursa, onda buna islahat demək çətindir. İqtisadi bloku qoyuram yenə bir kənara, orada proseslər biraz başqa cürdür.